Avropa Şurası Parlament Assambleyasının müstəqil araşdırma qurumu təşkilat daxilində korrupsiya faktı ilə bağlı hesabat hazırlayıb. Hesabatda Azərbaycanla münasibətdə korrupsiya faktı ilə bağlı Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov, iki həmməruzəçi, keçmiş Aşba sədri və keçmiş Azərbaycan üzrə həmməruzəçi Pedro Argumund və digərlərinin adı çəkilir. Hesabata etiraz edən nümayəndə heyətimizin başçısı Səməd Seyidov deyib ki, Azərbaycan müharibə vəziyyətində yaşayır. Ərazimizin bir hissəsini itirmişik, 1 milyona yaxın məcburi köçkünümüz var. Biz təşkilata gəlmişik ki, hüququn aliliyini görək. Lakin burada yeni beynəlxalq hüquq görürük. Qeyd edək ki, istintaq orqanı məruzənin əvvəlində bəzi qərəzli QHT-lərin əvvəlki iddialarını təkrar-təkrar yazsa da, hərtərəfli araşdırmadan sonra hər hansı tutarlı fakt və sübutu təmin edə bilməyib. Salam, hər vaxtınız xeyir, real tamaşaçılarımız. Strasburqda, Avropa Şurası Parlament Assambleyasında korrupsiya iddialarını araşdıran müstəqil kənar istintaq orqanı Assambleya Bürosunu öz məruzəsini təqdim elədi. Bu məruzə, yəni ki, tanış olanlar bilir ki, təpədən dırnağa qərəzlidir. Ümumiyyətlə, bu məruzənin mahiyyəti nədən ibarətdir? Azərbaycana qarşı bu təpkilərin, təzyiqlərin səbəbi nədir? Bunu araşdırmağa çalışacağıq. Müsahibim, millət vəkilimiz Tahir Kərimlidir. Tahir müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Tahir müəllim, yəni ki, ümumi olaraq məlumatınız var büronun məruzəsindən. Ümumiyyətlə, sizi hansı, necə təsir elədi bu, nələr baş verir? Təşəkkür edirəm. Fürsətdən istifadə edib Real TV-yə uğurlar arzulayıram. Peşkar kollektiv çalışır burada, uzun illər tanıdığım. Və hesab edirəm ki, Real TV öz mövqeyini daha da möhkəmləndirəcək Azərbaycanda. Təşəkkür edirəm. Və belə aktual mövzulara, öz canlı efirdə münasibət bildirməniz də çox yaxşıdır. Təşəkkür edirəm. Çox sağ olun. Bəli, Avropa Şurası bir növ, mənim özümün siyasi həyatımda bir qədər deyək ki, biraz ağırlı yerimdir. Əvvəla deyim ki, bu, əlbəttə bu araşdırma komitəsinin bu qərarı və elanı doğrudan da qərəzlidir. Niyə görə qərəzlidir? Mən hər şeydən əvvəl hüquqşünasam. Yəni, istənilən qərar faktlara söhkəmələr. Təbii ki, əlbəttə ki. Haradasa deyək ki, QRT-nin hansısa məruzəsində, hesabatında və yaxud da hansısa Avropanın televiziyasında, hansısa qəzetdə, hansısa material çap olunub, bunun əsasında onu fakt kimi götürüb belə qərəzli yanaşma mümkün deyil. Bilirsiniz, hətta mən bilirəm ki, hətta Afinada belə, Yunanistanda belə məhkəmədə bilirdilər ki, misal üçün deyək ki, qarşısındakı insan cinayətkardır, amma sübut edə bilmirdilər. Onu azad eləyirdilər. Və bu dünya praktikasında da var. Təbii, o cümlənin Avropada da bugün var. Əgər sənə bu deyilən şeylərin əsası yoxdursa, faktlar yoxdursa, sən bu mülahizələri əsas götürüb niyə belə qərar qəbul edirsən? Deməli, bu qərarın qəbulu siyasi mahiyyət daşıyır. Azərbaycana təzyiq mahiyyət daşıyır. Bunlar belə görünürlər, görünür ki, ancaq bu dövlətləri özlərinin əlaltısı kimi görmək istəyirlər. Bilirsiniz, iki nöqtəyə nəzərdən Avropa Şurası bu münasibəti qəbul edilməzdir. Birincisi, o Avropa Şurası ki, 10 illər öncə mövcud idi, onda görürsən, mühafizəkar bir Avropa var idi, onun Avropa Şurası və digər təsisatlar vardı, ATƏT vardı. Burada onlar demokratiyanı imitasiya edirdilər. Yəni, demokratiyadan, insan haqlarından danışırdılar özləri və tələblər qoydular və özlərini elə aparırdılar ki, onların cəmiyyətləri də bu cürdür. Artıq indiki vəziyyətdə Avropalılar bunu imitasiya eləmək də istəmirlər. Açıqdan açıqa, mən gücləyəm. Mənim tələbim budur. Ümumiyyətlə, mən istədiyim ki, bunu bilməsiniz. İstər dövlətlər arasında, istərsə də təşkilatlar arasında oyunlar açıq oynanır. Açıq oynayır. Misal, bəli. Amerika Birləşmiş Ştatlarını görürsünüz. Bəli. Hətta Rusiya kimi dövlətə, bəli. Başqalarına, İraqa, Suriya, BMT-nin özünə. BMT-nin özünə deyirsən qərarların məsul əhəmiyyəti yoxdur. Bəli, BMT-nin icazəsi olmadığını həmlələr eləyir. Fikirləri. Yəni, mən gücəm, özdə belə bir vəziyyət yaranıb ki, artıq dünyanı təşkütülü idarə eləyə bilmirlər. Vaxt vardı Sovet İttifaqının dövründə. Misal üçün, dünya bir növ bölünmüşdü, 60% kapitalist düşərgəsinə, 40% sosialist düşərgəsinə. Bunu birgə idarə edirdilər, qoyurdular. Amma bu dağıldı, təşkütülü bir dünya yarandı. Vaxt vardı ki, Amerika Birləşmiş Ştatları dünya daxili məhsulunun
Ümumi daxili məhsul 52% verirdi. İndi isə bu 20%-in altındadır. İndi gücü çatmır. Bir sıra dövlətlər də eşidilmir. Amerika Avropanı özündə sıxır. Hər cəhətdən Avropada qul kimi qulaq asmaq məcburiyyətində qalır. Və bu beynəlxalq təşkilatlardakı yaradılıb, bu beynəlxalq təşkilatlarda bir neçə dövlətlərin alətlərinə çevriliblər. Həm orada deputat çoxluqları var, həm orada təzyiq rıçaqları var. Məsələ burasındadır ki, Tarim əlim, deməli, burada Azərbaycanın tərəfində olan deməli, parlamentarilər də təzyiqlərə, təsirlərə məruz qalırlar. Təbii, bəli. Bilirsinizmi, bu var elə dövlət orada üzv olan üzv dövlətlərin bir sıra deputatlarının hətta çoxluğu olur ki, Azərbaycan haqq işini müdafiə ediblər. Dəfələr onların özləri ilə də belə dərhal onlar necə deyirlər qələm peronun üzünə belə deyəndə də alınır. Onlar haqqında təhqiqatlar başlanılır, təzyiqlər başlanılır, şəxsi söhbətlər aparılır, dəvət olunur komitələrə, araşdırmalar aparılır. Sıxılır ki, sən niyə müdafiə edirsən? Söhbət burdadır ki, istənilən dövlətdə, o cümlədən insan haqları sahəsində deməli, vəziyyət belə ideal deyil. Bax, ən sonuncu deyək ki, insan haqları ilə bağlı. Özləri etiraf edirlər ki, Avropanın hətta qabaqcı dövlətlərində, misal, jurnalistlərin hüquqları daha çox pozulmağa başlanıbdır. Özləri qəbul edirlər bunu və yaxud insan haqları daha çox pozulur. Belə bir vəziyyət var. Ancaq bunlar, bilirsiniz nətərdir? Açığın deyim ki, bir növ bunlar xristiyan təəssüb keçdiyindən yanaşırlar. Azərbaycanın bir müsəlman dövləti kimi, sivil dövlət kimi görmək istəmirlər. Onun sivil, demokratik bir sistemini görəndə isə barışmırlar. Və yaxud ən mühümü nədir? Azərbaycanın müstəqil siyasət yürütməsi. Yəni, hər şeyin başında... Hər şeyin başında bu durur. Axı, necə ola bilir ki, hətta postsovet dövlətində bəzi dövlətləri və yaxud dünyadakı dövlətləri, necə deyərlər, çoxu ifadəmə kimi özür istəyirəm, başına ip salıb, bu yana sürüyürlər, o yana sürüyürlər. Azərbaycan isə müstəqilliyini aparır, müstəqil siyasətini aparır və maraqlı bundan ibarətdir. Lap deyək ki, Azərbaycanda ayrı-ayrı faktlar üzrə deməli, insan haqları pozulur və s. Bəs burada 1 milyon insanın haqqı pozulub, öz torpaqlarından məhrum olub, yaşama hüququndan məhrum olub, vətən hissindən məhrum olub, işğal altında torpaq, bunların hüquqları müdafiə eləməli deyil. Yox, Səməd Sevdunun özünün də məruzəsinin çıxışında belə bir fikir işlətmişdi ki, bax bu zalda siz Azərbaycanın torpaqlarını işğal edən 1 milyon qaçqına səbəb olan Seyir Sarkisyanın alqışladığını Dəfələrlə. İkili standartın yaratmanın nəticəsidir təbii ki. Siz təsəvvür edin, Seyir Sarkisyan vaxtı ilə orada çıxış eləyəndə ki, biz müsəlmanlarla bir vahid identifikasiya daşımırıq, biz fərqliyik, biz fərqli kültürlərə, mədəniyyətə malikik. Onda sevinirdilər onları. Yenə də eyni münasibət bəsləyirdilər. Bunlar heç cür qəbul edə bilmirlər. Sanki bir sərb yürüşü var müsəlman dövlətlərinə, türk dövlətlərinə, Azərbaycana da o cümlədən. Yəni, məsələ bundan ibarətdir ki, siz təsəvvür edin ki, biyaq dedim, 20 il bundan əvvəlki, deyək ki, misal 17 il bundan əvvəl daxil olub Azərbaycanda. Gəlin, ora, 17 il əvvələ qayda. Necə xatır verirsiniz? Siyasi proseslərinin mərkəzində olan adam kimi. Bax, o vaxt məqsədə uyğun edir mi? Yəni, Avropa Şurası bizə tribun olaraq lazım idi mi? Təşəkkür edirəm. Bilirsiniz, müstəqillik qurulandan sonra, ümumiyyətlə 92-ci ildən belə bir qonaq sifətində belə Azərbaycanın Avropa Şurasına cəlb elədilər. Və müəyyən proseslər gedirdi. 96-cı... Orada hansı şərtlər irəli sürülmüşdü Azərbaycanın? 96-cı ildə xüsusi qonaq sifətində idi. Amma bu daxil olmaq barədə əlbəttə Azərbaycan dövləti özü müraciət edib. Bunu gizləmək lazım deyil. Biz Avropa strukturlarına inteqrasiya olunmaq istəyirdik. Biz istəyirdik doğrudan Avropa cəmiyyəti birinci olaraq. Böyük problemlərimizi səsləndirək. Bu böyük problemlərimizi birinci növbədə Qarabağ məsələsini burada eləyək. Və açıqı deyim ki, Avropa Şurası bir sıra şərtlər qoydu. Məsələ? Misal, bildiklərimiz var, amma mən şəxsən özüm yazılı şəkildə etiraz edirdim. O vaxtın partiya sədri kimi də buna etiraz edib hökumətə təqdim eləmişəm. İkisini heç qəbul etmək mümkün deyildi. Neydi olar? Mən baxmayaraq ki, özüm də arzulayırdım ki, Avropa strukturlarında, Avropa Şurasında olaq. Ancaq nəyə? Birincisi, bizi məcbur edirdilər ki, öhdəlik götürün ki, siz qonşulara qarşı, Ermənistana qarşı hərbi qüvvədən istifadə eləməyəcəksiniz. Bəli, başdan niyyət alaşdırmaq. Siz təsəvvür eləyin. Bunu siz Ermənistan torpağı işğal eləməmişdir. Əvvəl niyə qoymurdunuz? Ermənistan torpağı işğal. Və yaxud da ki, bunu Ermənistana tətbiq eləmək istəyirlər mi o vaxt? Bəli, niyə Ermənistana tətbiq eləmirsiniz? Ona demirsiniz ki, başqa bir dövlətin ərazisini işğal etmək olmaz. Olmaz. İkinci bir məsələ isə mənim də yenə çox ağırlı bir yerimdir ki, bunlar Azərbaycan mənəviyyatına uyğun olmayan tələblər qoydular.
Azərbaycanın filan cinayət məcəlləsinə müəyyən maddələr çıxmalıdır, üzr istəyirəm, cinsi azğınlarla bağlı Məli, azadlıqlar verilməlidir və s. Yəni bizim deməli bu cür belə təsəvvür eləyin ki, yəni bizim nümayəndə heyətimiz konkret olaraq çox ciddi şəkildə onu iş gördülər. Elə bir dəhşət, mən heç cür başa bilmirdim ki, belə şəraitdə Avropa Şurasına necə daxil olmaq olar. Düzdür, mənim misal üçün yazılı başqa bir tələb, məsələn, ölüm hökmünün ləğvi ilə bağlı da tələbləri vardı. İndi ev yoxdur, o oldu. Mən deyirdim, 1000 ildən yuxarıdır ki, biz İslam dininin, İslam fiqh, hüquqi əsasında formalaşmışıq. Ölüm hökmü olub, xüsusilə ağır, ailə cinayətlərində, namus cinayətlərində və s. bunlar ölüm hökmü saxlanılmalıdır. Ondan da imtina elədik. Və bizi, yəni, vahadar elədilər, bizi məcbur elədilər ki, çoxlarımızı siz qol çəkin, öhdəliyi götürün bu şeylərdən ötürü. Yəni, hər şeyə baxanda onun bünövrəsinə baxmaq lazımdır. Yəni, Azərbaycan 2001-ci ilin yanvar ayının 17-sində Avropa Şurasına daxil olmayandan əvvəl qarşımıza qoyulan bu şərtlər artıq bizim orada, bizim çətinliklərimizi yaradırdı, bu satın artacağını. Amma eyni zamanda bu tribuna bizim haqq səsimiz uzadılması baxımından çox geniş imkanlar da yaratdı. Bunu danmaq olmaz. Və eyni zamanda bu şeylərin fonunda çox qəribə bir fikirlər səslənir ki, biz bu təşkilatdan üz döndərə bilərik. Nə üz döndərmək bizə nə verəcək? Bilirsinizmi? Mən sizə deyim, görürsünüz Səməd Seydov nə deyir? Deyir, bir vaxtlar mən burada ilk çıxışımda deyirdim ki, bura bizim evimizdir, bizim təşkilatımızdır. İndi isə deyirəm, sizin təşkilatınızdır. Mən artıq burada olmaq istəmirəm. Təsəvvür edin, nümayəndə heyətinin sədri nə dərəcədə bu fikir versiniz, Tahir müəllim. Yəni, bütün təzyiqlər məhz Səməd Seydovun üzərində, şəxsiyyət üzərində formalaşıb. Sizcə bunun səbəbi nədir? O nümayəndə heyətinin rəhbəridir. Nümayəndə heyətinin rəhbəri digər üzvlərinə qarşı deyə bilərlər bunu. Ümumiyyətlə, burada deyim ki, fokus ümumiyyətlə Azərbaycan əleyhinədir. Azərbaycanı təmsil edən indi nümayəndə heyətində rəhbəri Səməd Seyidovdur. Təbii digərlər də çıxış eləyir, onlara qarşı da təzyiqlər var. Səməd Seyidovun kifayət qədər o peşəkarlığı, yəni uzun illərdir İlham Əliyevin də yanında nümayəndə heyətimizin rəhbəri cənab prezident olduğu vaxtlarda artıq bir peşəkarlaşdı, püxtələşdi, əlaqələri kifayət qədərdir. Yəni bunu neytrallaşdırmaq istəyirlərmi sizcə? Bilirsiniz, Səməd Seyidov əvvəla bir xarici illər institutu rektoru idi. Yəni, dili çox dəqiqli ilə bilirdi, ifadə eləyə bilir fikrini. Sonra siz demiş, o çox püxtələşdi siyasi müstəvidə, dövlətlərarası müstəvidə, parlamentlərarası münasibətlərdə çox ciddi bir figura çevrildi. Danışığın bilən, sözün bilən, seçdin bilən və təmkinli. Siz təsəvvür edin ki, mən onun bütün çıxışlarında həmişə təmkin duymuşam. İndi necə olur, hətta təmkinin də belə bir növ pozmuş olur, o bəyanatları verir. Axı o da deyir, necə ola bilir ki, siz görməzliyə gəlirsiniz, bir Sərkistan kimi qatilə heç bir söz demirsiniz. Ermənistana deyə bilmirsən ki, bu 1 milyon insanın haqqını niyə pozursan, bu insanları vətəndən niyə məhrum eləmirsən, sənin ərazin deyil, çıx oradan. Və yaxud orada 10 nəfəri küçədə deyək ki, nümayişdə öldürürlər, bir kəlmə ona tətbiq edə bilmirsən, sanksiya tətbiq edə bilmirsən və ümumiyyətlə nə üçün Azərbaycan seçkilərə məlumdur. Sarkisyan rejiminin neçə illərdə hansı səviyyədə seçki keçirdiyi də məlumdur. Mən gizləmirəm, bilirsiniz. Bu yaxınlarda bir neçə ay bundan əvvəl elə bil ki, sanki mən məsələləri duyurdum, hiss edirdim də. Və Milli Məclisdə mən çıxış eləyəndə məsələni qoydum ki, əgər açıq danışaq, əgər Avropa Şurası bizə lazımdır. Tribunadır, mən razıyam. Amma əgər orada bizi bu cür ki çıxarmaqla hədələyirlərsə, biz özümüz elə oradan onları qabaqlayıb çıxsaq daha yaxşıdır. Nəinki bizi pisliklə oradan çıxarsalar. Bir halda ki, o vəziyyət yəni, o yerə gəlirsə. Şura buna gedər. Şurada artıq açıqca bu səslər gəlir, tələblər gəlir ki, iyunda Azərbaycan məsələsində qalsın və oradan o çıxarılsın. Sizcə bu erməni diplomatiyasının qələbəsi olmayacaq? Bilirsiniz, erməni həmrəyliyi var da, xristiyan həmrəyliyi var da. Erməniləri bilirsiniz nə edirlər? Erməniləri açıq deyim Avropa Şurasında da dünyanı idarə edən dövlətlər arasında onlar fikirləşirlər ki ermənilərə elə inanıblar ki məhz Ermənistan ilk xristiyan dövlətidir. Məhz Ermənistan Qafqazda. Sizcə burada ermənilərin xidməti daha çoxdur yoxsa o QHT-lərin bəzi media orqanlarının informasiyasının əsasında formalaşan bu hesabatın bir növ bunların təsir dairəsi var da. Burada QHT üzvləri, ondan sonra bəzi media orqanları yaydıqları, yazdıqları materialların əsasında hesabat formalaşır. İndi ermənilərin burada xidməti çoxdur yoxsa bunların? Mən deyərdim ki, bərabərdir. Ermənilərin təsiri altında olan həmin adamlar ki, Azərbaycan haqqında mənfi rəy qəbul eləmək istəyirlər, qərar qəbul eləmək istəyirlər. Onları qidalandıran bizimkilərdir, həmin QHT-lərdir. Yəni onlar
artıq qərara gəliblər ki, bu Qafqazda müsəlman dünyası, türk dünyasının ortasında bir qara yara, bir forpost düzəldiblər, süni erməni dövlət düzəldiblər. Bütün sərhədləri ətrafında hamısı türk müsəlman xalqları. Süni dövlət bunun nəyin bahası olsun, bu güya sivilizasiya etalonudur. Bunu müdafiə eləmək lazımdır, haq nə haq. İnandırım sizi, siz yaxşı bilirsiniz ki, biz Ermənistanın bir qarşı torpağı tutsaydıq, Avropa, dünya buna razı olmazdı. Amma onlar hətta indi daha çox torpağı tutsalar bizdən, Allah göstərməsin. İnandırın, onları açıq müdafiə edirlər. Deyirəm, artıq kartlar açıqdır. Açıq oynanılır. Heç bir imitasiyaya ehtiyac yoxdur. Dünya dövlətləri açıqdan açığa müdafiə edirlər. Baxmayaraq Azərbaycandan hər cür faydalanırlar. Azərbaycan nə cür dostluq təklifləri eləyir, böyük nə qədər əhəmiyyəti var. Azərbaycanın əhəmiyyəti özünün xalqının, məsələn 10 milyonluq xalqdan və ya 86 milyon min kvadrat kilometr ərazidən çox-çox böyükdür. Böyük logistika mərkəzləri, böyük buradan neft, qaz, dəmir yol kəmərləri gedir. Böyük şərqlə qərb birləşdirilir. Avropa üçün böyük bir necə deyirlər, həm nəinki bu enerji ilə təmin olunur, həm də şərqə böyük bir qapısı açılır Azərbaycandan. Avrasiya böyük qapısı açılır. Bu qədər əhəmiyyət olan Azərbaycanı aşağılayırlar. Deyək ki, əllərinə bir balaca fürsət düşən kimi, yaxşı bunu bir qədər sivil yolla da eləmək olar, tənqid də eləmək olar. Yenə deyirəm, nöqsansız ola bilməz. Amma mən o milli məsələ çıxışımında bir şey xatırlatdım. Buyurun. Bilirsiniz, qədim Roma imperiyası vardı. Dünyanı idarə eləyirdi. Əxlaqsızlıqdan yıxıldı. Avropa Şurası ki, indi əxlaqsızlığı şüar eləyir. Mən sizə açıq danışıram, həmin Strasburgda danışırsınız, eləmi? Mənim deputat yoldaşlarım danışır ki, gedib orada bir dənə, belə deyək ki, kafe, yeməkxana tapmaq olmur ki, bir normal orada, orada pis adamlar olmasın, orada nadürüst üzr istəyən, bizim qəbul edən adamlar olmasın. Çox bir, yəni Roma imperiyası bu əxlaqsızlıqdan dağıldı. Amma həmin vaxtlarda, deyək ki, kiçik dövlətlər olub o vaxtı, misal özün təmin edib, nə olsun Azərbaycan 10 milyonluqdur. Mən onu deyirəm ki, biz özümüz, demokratiyanı, insan haqlarını özümüz də təmin edək. Heç başqalarını nəzərə alaq, demirəm, nəzərə almayaq tənqidləri. Amma özümüz dürüst yaradaq. Kimi buraxılmalıdır, özümüz buraxaq. Kimə yaxşılıq eləmək lazımdır, yaxşılıq eləyək. Hüquq sistemimizi təkmilləşdirək, quraq eləyək. Birinci özümüzə tabi olaq. Məsələn, Afinanın cəmi 5 min əhalisi vardı. Amma böyük bir, deməli, Afina, Perikl Afinası böyük demokratiya dərs keçdi. Balaca dövlət nə qədər demokratik ənənələr qoydu, hüquq sistemi. Və Azərbaycan da 10 milyonluq özün toplamalıdır. Biz indi böyük islahatlar başlanıb, elədirmi indi yenidən? Bu islahatlar çox dərinləşməlidir. Korrupsiya rüşvət qorğunun kökü kəsilməlidir. Məmur özbaşınalığının kökü kəsilməlidir. Məhz prezident də bu insanları vəzifəyə qoyan zaman, cənab Ramiz Mehdiyev görürsünüz çıxışlarda, hamısı deyir ki, prezidentin tələbi odur ki, rüşvət qorğu yığışdırılsın, şəffaf olsun, xalq cəmiyyət Azərbaycanda dürüst bir cəmiyyət görsün, insanlar incidilməsin, islahatlar getsin. Hüquq sistemimizdə də çatışmayan nə varsa özümüz eləməliyik və ondan sonra görə Avropa nə deyəcək. Amma indi biz diktə altında yaşamalı deyilik. Misal üçün, Rusiyanı da o hüquqdan məhrum eləyiblər, 4 ildir nə qədərdir bir müddətdə. Amma onlar da deyirlər, üzülgü haqqı verməli deyilik və s. İndi mən demirəm, post-sovet məkanında, bilirsinizmi, mən açıq danışım, bu məsələnin Milli Məclisdə çıxış eləyəndən sonra onlarla insanlar sosial şəbəkələrdə, Amerikada, Avropada olanlar, burada yaşayanlar, başlığa bir əcaib bir sözlər çıxardılar ki, Tariq Əlmi deyir, Avropa Şurasından çıxaq, filan səbəbə görə filan və yüzlərlə insan əleyhimizə rəylər bunlar təşkil edirlər. Bunlar elə bilməyin gücsüzdür. Fahir Məlim, bax bu kadrlarda görsəydim, bir neçə ölkənin nümayəndələri yəni, bura toplaşıb, böyük tribunada da problemlərimizin səsləndirməsi baxımından. Tutaq ki, biz buradan çıxdıq və ermənilər üçün çox geniş bir imkanlar yaranacaq ki, Azərbaycanın əleyhinə kifayət qədər burada informasiyalar səsləndirsinlər, burada təbliğat aparsınlar. Yəni, bu əksinə bizim ancaq itirməyimiz demək olacaq. Bəlkə biz mübarizəmizi burada davam eləməliyik, hansısa formada. Bilirsinizmi, mən sizə deyim. Oradan biz, əgər bizə qal, bizi çıxarmayacaqlarsa, niyə çıxırıq? Amma bizi çıxarmaqla hədələyirlər. Birbaşa Azərbaycanı Avropa Şurasından çıxarmaqla hədələyirlər. Həmin halda, mən bilirsiniz, necə deyərlər, o zabit şərəfi deyilən bir şey var da, zabitlər həlaç olmamışdan əvvəl başqası istəyir düşmən öldürməsin, özün vurur ki, özün... İndi əgər bizi doğrudan belə çıxarırlarsa, Azərbaycan elə əgər itirir tribunanı, amma nə üçün gözləməliyik bizi adımıza pis bir qərar qoyub çıxmalıdırlar? Biz deməli ki, sizi bəyənmirik, sizin ikili standartlarınızdan bezmişik. Siz xırda bizdə olan nöqsanları görüb, Ermənistanın böyük nöqsanlarını görmüşsünüz. Xalqımızın daha böyük hüquqlarının pozulmasını görmüşsünüz. Ehtinasız yanaşırsınız.
Xalqımıza, xalqımızda sizin haqqınızda müsbət deyil. İndi açıq danışaq da. Avropa Şurasını kim alqışlayır? Ancaq müxalifət zümrə, orada nəsə olmaq. Xalq üçün neyiniyib? Bax, o yüz minlərlə qaçqınlar üçün neyiniyib? Hansı bir onların bir hüququ müdafiə üçün nəsə eləyib? Siz təsəvvür, Xocalı cəlladına sən necə tribuna verib orada alqışlayırsan? Axı bu gözü baxa-baxa deyir, fəxr eləyirdim türk uşağı divara hörməyə. Üzür istəyirəm, anasının sinəsini kəsib ağzına yedizdirirdilər. Zori Balayan və s. Digərlərinə. Belə bunlara bu qədər etinasız yanaşanlara bilmirəm nə edeyim. Bu yaxınlarda biz Milli Məclisdə görüş bir neçə ay bundan əvvəl görüş keçirdik. Baxar xanımın rəhbəri ilə xarici uşaq, beynəlxalq uşaq təşkilatından gəlib eləmişdi. İndi orada bizə bir sual oldu ki, siz erməni də siz də misal üçün fərq nədir, barışın eləyin də filan. Dedim, bilirsiniz fərq nədir? Fərq odur ki, Ermənistanın xalq yazısı Zori Balayan öz kitabında yazır ki, nə tər türk uşağını anasını qətlə yetirir və onu təsvir edir və erməni xalqını alqışlayır. Amma mənim bacım oğlun könüllü gedib şəhid edib ermənilər. Mənim öldürsəm bir erməni uşağı görsəm, mən ona əl qaldıram, mənəm, yemləyib bəsləyərəm. Bu mənim xalqımın vicdanı, o erməni xalqının vicdanı. Onların bir millət kimi sizin gözünüzdə ideallaşdırdığınız ermənilər. Bu bizim türk müsəlman kimi gecə gündüz əleyhimizə təbliğat apardığınız azərbaycanlılar. Niyə görə dünyanın mədəniyyət mərkəzlərindən biri bura olub? Azərbaycan olub, müsəlman dövlət olub. İndi müəyyən texnoloji cəhətdən geri qalmışıq. Şübhə yoxdur. Biz ancaq niyə Avropadan biz götürək texnoloji üstünlükləri, dövlət quruşu, daha bu mənəviyyatsızlıqları yox da. Tarbəm, siz hüquqşünassınız da eyni zamanda. Azərbaycan rəsmi Bakı hüquqi cəhətdən hansı addım ata bilər və yaxud da ki, atmalıdır? Mən deyim ki, Azərbaycan haqqında hər halda nəsə fikirləşirlər. Birinci laf çıxarmaq məsələsi olmasa da, mən bilmirəm, səs hüququna məhrum eləyə bilərlər. Bu çıxarmaq məsələsi təbii ki, bir təzik vasitəsidir. Yəni, onu illər bunu ciddi səsləndirirlər. Açığın danışıram, ciddi səsləndirirlər. İndi ən azı, deyək ki, üzr istəyirəm, səs hüququndan məhrum eləyə bilərlər Azərbaycan və s. Mənə elə gəlir ki, Azərbaycan ən azı üzvlük haqqı verilməsini dayandıra bilər. Rəsmi şəkildə, deyək ki, Milli Məclisdə bir xüsusi qərar qəbul edib göndərə bilər ünvanı ilə və dünyanı bir daha diqqətini yönəldərlər ki, ay millət, baxın da bu qədər ikili standartlara baxın. İstənilən Avropa dövlətinin bir çoxlarında, dünya idarə edəndə kifayət qədər dustaqlar, siyasi dustaq elan elədiklərindən var. Bayaq dediyim kimi, jurnalist qətillərinin sayı hesabı yox, həbslərin yox. O boyda dünyanı idarə edən Amerikan prezidenti deyir ki, jurnalistlər dövlətin düşmənidir. Və bunlara qarşı niyə heç bir tədbir görülmür? Nə tər olur, mən başa düşmürəm. Avropa Şurası dünyada insanların haqqını müdafiə eləyir, eləsin. Niyə görə BMT-nin qərarı olmadan girib müsəlman olduğuna görə Cənnət Liviyanı ki, 17 min dollar adam başına məzmur daxili məhsul düşürdü. Bugün su tapmırlar içməyə. Davalar eləyir. Bütün Mesopotamiya deyilirdi, İraqı, Suriyanı. Milləti məhv eləyirlər. Milyonlarla insanı qaçqın eləyirlər. Evlərini uçurdurlar. İnfrastrukturu dağıdırlar. Tarixini dağıdırlar. Hara qoyub, onlara niyə bir söz demirlər? Nə üçün onlar belə hər şeyi eləyə bilərlər? Deməli, güclüdürlər, hansı eləyə bilərlər? Bilirsiniz, heç olmasa gücümüz çatmır. Biz deyə bilərik ki, sizin əməlinizi biz bilirik. Siz bizə düşmənsiniz, düşmən hərəkətlər edirsiniz. Təşəkkür edirəm. Qoyun yerə bunu. Çox sağ olun, minnətdarım dəvətimizi qəbul edədiniz. Bir daha xatırladım ki, qonağımız, həm söhbətim, millət vəkilimiz Tahir Kərimli idi. Biz onunla Avropa Şurası Parlament Assambleyasının təqdim olunan Azərbaycan əleyhinə hesabatı müzakirə elədik. Biz görüşəcəyik mütləq. Sağ olun olsa.